Sentyabr ayının 8-dən etibarən artıq qapalı sahələrdə də restoranlar fəaliyyət göstərə biləcək. Belə ki, Azərbaycanda xüsusi karantin rejiminin tətbiqi ilə bağlı həyata keçirilən qabaqlayıcı tədbirlər və vətəndaşların məsuliyyətli davranışı sayəsində koronavirus infeksiyasının geniş yayılmasının qarşısı alınaraq yoluxma hallarının sayında azalmaya nail olunub. Bu səbəbdən də gələn həftədən etibarən artıq ölkə ərazisində bəzi yumşaldılmalar həyata keçirilir. Açıq hava sahəsində fəaliyyət göstərən restoranlar kimi, qapalı sahədə fəaliyyət göstərən restoranlar da eyni qaydalarla fəaliyyət göstərəcəklər. Belə ki, yenə də masalar arasında 2 metrlik məsafə gözlənilməli, hər masanın üzərində dezinfeksiya edici məhlul olmalı və qida qəbul etmədiyimiz digər bütün hallarda maska taxılmalıdır. Bu dövrdə biz fərdi mühafizə vasitələrindən çox sayda istifadə edirik. Mətbəxlərdə də, həmçinin digər sahələrdə də bu fərdi qoruyucu vasitələrin atıldığı tullantı qabları, belə deyək, ağzı qapalı və digər tullantı qablarından ayrılmağı məqsədə uyğundur və onların tez bir zamanda uzaqlaşdırılması həmin sahələrdən buna riayət edilməlidir. Bir başqa məsələ işçilərin təmiz dəyişikliyi iş geyimində olması məsələsidir. Onların, bildiyiniz kimi, ictimai yaşayış müəssisələrində çalışan işçi heyət işə qəbul olmazdan əvvəl ilkin olaraq tibbi müayinəyə, həmçinin dövrü tibbi müayinələrə cəlb olunur. Yenə bu dövrdə də onların tibbi müayinələrinin vaxtı-vaxtında həyata keçirilməsinə xüsusi diqqət yetirilməlidir. Onlar, belə deyək, bir koronavirus kontekstində əhəmiyyətli məsələlərdən biri də işçi heyət əgər bu xəstəliyə xas simptomlar hiss edərsə, təbii ki, işə gəlməməlidir. Və yaxud da ki, iş zamanı belə bir simptomlar hiss etdiyi halda da onun dərhal işdən uzaqlaşdırılması, müvafiq sahələrdə təmizlik, dezinfeksiya tədbirlərinin görülməsi ciddi məsələdir. Kafe və restoranlarla yanaşı ayın 8-dən etibarən artıq rayonlar arası gediş-gəlişə də icazə veriləcək. Amma sərnişin daşıma istisna olmaqla. Bir xüsusi məsələ var ki, harda oluruqsa olaq əməl etməli olduğumuz müəyyən qaydalar var. Öz gigiyenamıza fikir vermək, insanlarla aramızda məsafə saxlamaq, əl və ya üz təması ilə görüşməmək və maska taxmaq. Sevindirici haldır ki, bugün yoluxmayla bağlı müsbət dinamika var və millət olaraq da səyimiz bu müsbət dinamikanı qoruyub saxlamaq olmalıdır. Yenə də öz səyimiz nəticəsində artıq normal həyata qayıda bilərik. Odur ki, əldə etdiyimiz uğurları qoruyaq.